doğru düzgün şəkildə dəyərləndirin. Hər şeyin xərci var. Kimisi qazandığı pulu xərcləyir, kimisi isə vaxtını. İndi sənin vaxtındır. Vaxtına yatırım et, qazanc əldə et. Xərci var, efirdədir. Biznesin elden gitmesin. Biznesini Xərcivarda tanıt. Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər. Saat 1-dirsə, deməli, Xəzər 103 FM-də Xərcivar efirdədir və mən Gülnarın təqdimatında Xərcivar başladı. İstəyirəm, biz başlamamışdan öncə bizim dəyərli dostumuz Ulduz 5515 taksi xidməti haqqında sizə qısaca bir məlumat verim. Ulduz 5515 taksi xidməti şəhərimizdə yenicə fəaliyyət göstərən taksi xidmətidir və qeyd edirəm ki, minimal gediş haqqı 2 manat 50 qəpikdir. Avtomobillər yalnız biznes klas avtomobillərdir və onda qeyd edirəm ki, sürücülər və operatorlar
tam olaraq operativ və peşəkardır. Eyni zamanda biz xərci var verilişi olaraq sizə deyirik ki, Ulduz 5515 taksi xidmətinə müraciət etdiyiniz zaman sizin heç bir xərciniz çıxılmır. Yəni, onlar sizə geri dönürlər. Sizin konturunuz getmədən siz taksi sifariş edirsiniz. Eyni zamanda App Store və Play Market'dən Ulduz 5515 application-ı yükləyərək tam olaraq ödənirsiniz və eyni zamanda internetdən çox rahat və operativ şəkildə taksi sifariş edirsiniz və taksi çox tez bir zamanda sizin ünvanınızda olur. Pulsuz zəng, pulsuz gözləmə. Bundan başqa nə istəyirik? Və bir də iş istəyirik əlbəttə. Ulduz 5515 sizin üçün bu şansı da sunur. Belə ki, hal-hazırda Ulduz 5515-də sürücülər üçün vakansiya elan olunub. Bir çox taksi şirkətlərində sürücü vakansiyası üzrə qeydiyyatdan keçmək ödənişli olsa da, yəni azı 25-30 manat ödəsəniz də, Ulduz 5515-də tam ödənişsiz, pulsuz qeydiyyatdan keçirsiniz. Proqram təminatı və sistemə qoşulmaq da tamamilə ödənişsizdir və hər sifarişdən cəmi 8% şirkətə qalır. Yəni, qalan məbləğ biz, yəni siz sürücülərindir. Ulduz 5515 taksi xidməti sizin üçündür. Həmid, bura haradır? Hara gətirmisən bizi? Səhv gəlmişik. Ayda, benzinim də qutardı. Tez ol, taksi çağır bura. Özümü qorxu filmində hiss edirəm. Necə çağırım, Balansım yoxdur axı. Of, Həmid, of! Anam elə düz demişdi ki, bu oğlandan sənə xeyir gəlməz. Neynədim, yenə mən? Ulduz 5515 taksi xidmətinə zəng vur. Balansından bir qəpik də getməyəcək. Özləri sənə zəng vuracaqlar. Bu qorxulu, təhlükəli yerdən təhlükəsiz, konfortlu Ulduz 5515 taksi xidməti ilə gedək. İndirimli tarifləri də var. Xəssis. Qorxma, gediş haqqını da mən verəcəm. Anam elə sənin haqqında nə deyibsə düz deyib. Bəli, davam edirik. Bizim digər dəyərli dostumuz da yenicə kəşf etdiyim Ace Parfum Online ətir butikidir. Ace Parfumdə nələr var, nələr? İstədiyiniz orijinal Fransa və Dubai istehsalı olan ətirləri əldə edə bilərsiniz və onu qeyd edeyim ki, Ace Parfumdan əldə etdiyiniz ətirlərin qoxusu tam olaraq 5 gün üzərinizdən getməyəcək. Eyni zamanda son trenddə olan ətirləri Ace Parfumdan əldə edə bilərsiniz. Mağaza olmadığına görə, onlayn satış olduğuna görə əlbəttə ki, mağazalara baxar qiymət çox münasibdir. Instagramda ace.parfum daxil olaraq parfümləri əldə edə bilərsiniz. Eyni zamanda WhatsApp-da 055-390-86-26 nömrəsində elə indicə yazın, sevdiklərinizə özəl olaraq parfümləri sifariş edin və onu da qeyd edelim ki, çox gözəl qablaşdırılması var. Yəni, tam sevdikləriniz üçün çox xüsusi və özəl bir hədiyə olar. Və sonda onu deyirəm ki, hər şey unudulsa da ətriniz əsla unudulmur. Bugün Xərcivarın qonağı kimdir? Bugün Xərcivar proqramının qonağı Furqan Avto Online mağazasının satış üzrə meneceri Anar Ağamalı və texniki məsələlər üzrə menecer Fərid Ağakişiyevdir. Mövzu, keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə əldə olunmasıdır. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng vura bilərsiniz. Bəli, onlayn satışdan, onlayn alışverişdən söz düşmüşkən elə qonaqlarımız da 2010-cu ildə yaradılmış Furqan Avto Online mağazasıdır. Burada nələr var? Furqan Avto'nun fərqi, özəlliyi nədir? Birazdan qonaqlarımız bu haqda danışacaq və bir daha qeyd edirəm ki, bugün bizim qonağımız Furqan Avto Online mağazasının satış üzrə meneceri Anar Ağımalı və texniki məsələlər üzrə meneceri Fərid Ağakişiyevdir. Mövzu isə keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə həm də çox sərfəli qiymətə əldə edilməsidir. Sualınız varsa, elə hal-hazırda indi Ulduz 8-103-ə zəng edə bilərsiniz. İstəyirəm qonaqlarımı öncə bir salamlayım. Xoş gəlmisiniz Anar Bəy və Fərid Bəy. Biraz mikrofona yaxınlaşın, zəhmət olmasa. Necəsiniz, necə gəldiniz? Yollarda vəziyyət necədir? Hər şey yaxşı idi, biraz qar yağırdı. Qar yağır, bizim xəbərimiz yoxdur, qar yağır ya yox. Yağırdı. Eyni zamanda bizim my videodan da izləyə bilərlər, hal-hazırda canlı-canlı. Elə ikili ekranda sizin Furqan Avto'nun saytı acsd.az necə daxil olunur, nələr var, onu da izləyə bilərsiniz. Sürücülər isə çox təəssüf ki, görməyəcək, sadəcə olaraq bizi dinləyir. Ona görə istəyirəm bir başlayaq görək. Furqan Avto Online mağazası nə zamandan yaranıb, fəaliyyətiniz nədir? Anar bəy, istəyirəm, qısaca bir məlumat verəsiniz dinləyicilərə. Məcunlar xanım, bizim şirkət Furqan Avto şirkəti 2010-cu ildə yaranmışdır. İlki mərhələdə biz ehtiyat hissələrinin satışı ilə
Daha 2 il öncəyə kimi isə 2015-ci ildən isə biz onlayn satışa, yəni internet üzərindən satışa başlamışıq. Yəni biz Azərbaycanda, mənim fikrimcə, biz ilk olmuşuq. İlk olaraq Azərbaycanda onlayn avtomobil ehtiyat hissələrinin satışı. Bəli. Furqan Avto. Bəli. Sayta daxil olmaq üçün necə daxil olmaq lazımdır? Elə indicə daxil. Sayta daxil olmasın. asd.az saytına daxil olduqdan sonra, yəni orada çox bir sadə bir variant hazırlanmışdır bizim sayt. Yəni müştəri öz maşının kuzasını seçir orada. Yəni orada şəkillər var, hər bir kuzanın öz şəkli var. Seçdikdən sonra ona lazım olan ehtiyat hissəsini onu səbətə atır. Səbətə atdıqdan sonra isə orada yəni sadə bir üsulla, yəni onun əlaqə nömrəsini və bir də ünvan qeyd olunmasını istənilir. Və orada qiymətlər də qeyd olunub bildiyim qədərilə. Hər bir şey. Hər bir detalın qiymətləri də var. Orada əlaqə nömrəsini qeyd etdikdən sonra bizə avtomatik olaraq e-mail gəlir və biz sonradan yenidən tez bir zamanda müştəriyə geri dönürsünüz. Əlaqə saxla və dəqiqləşdiririk. Yəni ola bilər ki, hər ehtiyat hissəsində məsələn səhv seçə bilər və yaxud da ki, onun məsələn əsas bizə lazımı VIN nömrəsi, yəni BAN nömrəsi lazımdır ki, onun dəqiqləşdirmək üçün. Sonra biz onu bizə çatdırma da pulsuzdur. Yəni şəhər içi və şəhər ətrafı 1 saat, 2 saat ərzində çatdırılır. Pulsuz çatdırılma. Pulsuz çatdırılma, bəli. Yəni avtomobilinizin hansısa bir hissəsini dəyişmək istəyirsinizsə, belə deyim, saatlarla maşın bazarında və yaxud da digər bazarlarda mağazaları gəzməyə ehtiyac yoxdur. İş yerinizdə, evdə oturursunuz, Furqan Avto ehtiyat hissələrinin onlayn mağazasına daxil olursunuz. www.asd.az. Çox rahat. Mən özüm də daxil oldum sayta. Çox tez işləyir, həm də çox operativ çalışan bir saytdır. Hər bir şey göstərilib orada bölmələrdə. Bizim əlaqə nömrələrimizə WhatsApp nömrələrinə 052-222-27-13 və ya 055-250-14-34 nömrələri ilə zəngib sual verir. Yəni, sualı varsa verə bilər və yaxud da hər hansı bir detal haqqında məlumat ala bilər, hansı müddətə çatdırıla bilər. Bundan əlavə biz Azərbaycan bütün bölgələrinə də bizə çatdırma pulsuzdur. Yəni rayonlara da, Azərbaycandan kənar rayonlara da çatdırırsınız. Hətta Naxçıvana da. Yəni Naxçıvana bir sutkadan sonra. Amma başqa digər rayonlara isə gün ərzində, günün birinci yarısında sifariş verilərsə, yəni həmin günün sonunda, günün ikinci yarısında sifariş verilərsə, növbəti gündə sifarişlər çatdırılır. Məncə sürücülər üçün çox əla bir şansdır. Hal-hazırda avtomobillərdə də bizi izləyirlər. Əgər hansısa bir avtomobilinizin hansısa bir problemi var, hissəsi varsa və yaxud da avtomobilinizin hansısa bir hissəsini əldə etmək istəyirsinizsə, elə indi bu dəqiqə yolda gedə-gedə. Düzdür, avtomobil istifadə, yəni idarə edə də olmaz, amma idarə etdikdən sonra bir kənara saxlayın, asd.az-a daxil olun, istədiyiniz avtomobil ehtiyat hissələri var. Elə o sualı isə vermək istəyirəm. Hansı avtomobil markaları sizə müraciət edə bilər? Bizə əsasən Yapon və Koreya avtomobil hissələrdir. Əsasən Hyundai, Kia, Yapon avtomobillərindən isə Mitsubishi, Nissan, Toyota, Honda, Subaru, Mazda və bunların da bizə əsasən bizdə onun işlək hissələri, yəni axı sistemi və işlək hissələri. Yəni buna aiddir əyləc diskləri, əyləc qəbləri, amortizatorlar, rezin məmulatları, stabilizator linkləri və s. Yəni işlək hissələri. Hər bir şey var avtomobil üçün. Yəni adətən servis olunan detallar bizdə olur. Bundan əlavə motora aid iç remen dəstləri, mühərrik yağları və s. Yəni bizim saytın vasitəsilə tanış ola bilər orada hər hansı bir yəni detallar var. Hər reklam sizin xeyrinizə olmur. Bizdəki reklam sizin xeyrinizədir. Biz hal-hazırda reklam etmirik. Sadəcə olaraq belə deyək, Azərbaycanda yeganə və ilk onlayn avtomobil hissələrinin satışı olan Furqan Avto haqqında sizə məlumat veririk ki, çox tez bir zamanda və operativ olaraq avtomobil ehtiyat hissələri əldə edəsiniz. Bu arada bizi dinləyən dinləyicilərə istəyirəm ki, bugün sizdən bir hədiyə verək. Amma hədiyənin də xərci var, belə deyək. Xərci olmaması üçün isə bir sual səsləndirək avtomobillə bağlı. O suala ilk düzgün cavabı Ulduz 8-103-ə zəng edərək belə cavablandıran şəxs sizdən hədiyə qazansın. Nə hədiyə edək sizdən? Furqan Avto'da nə hədiyə olacaq? Hədiyə olaraq olar ki, demək, həmən qazanan şəxs avtomobilinə uyğun biz ona əyləc qəlbi, yəni əyləc nakladqası hədiyə verə bilərik. Əgər kim tez qalib gələrsə. Əgər əyləc, hal-hazırda sizə əyləc üzlüyü lazımdırsa, o zaman diqqətlə qulaq asın, sualı səsləndirmək istəyirəm. Sualımız belədir. Avtomobili idarə edən zaman dönərkən avtomobilin hansı təkəri dönmür? Belə deyək də,
sağa və yaxud da sola dönərkən hansı təkəri fırlanmır, daha doğrusu, dönmür və fırlanmır? Suala ilk düzgün cavab zəng edin, uldu 803-ə. İlk düzgün cavab verən şəxs əlbəttə ki, Furqan Avto ehtiyat hissələrindən əylə cüzlüyü qazanacaq. Bəli. Bugün Xərcivar proqramının qonağı Furqan Avto Online mağazasının satış üzrə meniciri Anar Ağamalı və texniki məsələlər üzrə menicir Fərid Ağakişiyevdir. Mövzu, keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə əldə olunmasıdır. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Bir də qeyd eləmək istəyirəm, əgər sualınız varsa, Ulduz 800-103-ə zəng edin. Bizim sualımız sizə belədir, avtomobil idarə edən zaman, avtomobil sağa və yaxud da sola dönərkən hansı təkər fırlanmır, tərpəmir, yəni dönmür. Ulduz 803-ə zəng edin, cavab verin və Furqan Avto Online mağazalarından pulsuz olaraq, hədiyyə olaraq əylə cüzlüyü qazanın. Məncə bu şans əldən qaçmaz. Qonaqlarımıza da sualınız varsa, avtomobil ehtiyat hissələri ilə bağlı, qiymətlərlə bağlı, Ulduz 803-ə zəng edin. Qeyd edim ki, Furqan Avto Online ehtiyat hissələrinin mağazasıdır. AST.az saytına daxil olaraq siz buradan avtomobiliniz üçün lazım olan hissəni əldə edə bilərsiniz. Və bir də qonaqlarımızla öncə danışdım, onlar dedilər ki, avtomobildən anlayışı olan və az anlayışı olan şəxs də orada baxaraq istədiyi rahatlıqla seçə bilər. Bəli, çox sahədə bir variant hazırlamışdır sahət. Bir də mən sizə bir sual verim. Ümumiyyətlə, Fərid bəy, sizə istəyirəm bu sual verim. Online alış-verişin üstünlükləri nələrdən ibarətdir? Niyə görə insanlar, dinləyicilər, avtomobil sürücüləri gedib hansısa bir ehtiyat hissəni mağazadan yox, sırf sizdən, yəni online mağazadan alsınlar? İlk öncə bütün dinləyicilərimi salamlayıram. Belə deyək, bizim hər birimiz sürücüyük. Təsəvvür edin ki, mən ehtiyat hissəsilə məşğul deyiləm. Gedirəm hansısa bir ustanın yanına, maşını sökür. Baxır ki, bizə hansısa bir ehtiyac hissəsində problem var, onu almalıyıq. Bizim maşımız ustanın yanında sökülü vəziyyətdə, onu yığıb biz harasa gedəsi deyilik. Ən optimal variant bu zaman, deməli, Furqan Avtonu tapmaq, bizimlə əlaqə saxlamaq. Bizim kuryer bir saat ərzində ona lazım olan detalı Bakı şəhərinin istənilən bir yerində gətirib bir saat ərzində çatdırır ustanın yanına. Yəni, artıq vaxt ikisi getmir. Artıq xərc gedib haradasa axtarmır hansısa bir ehtiyat hissəsi dükanına getmədən. Lazım olan ehtiyat hissəsi bütün zəmanətlə bizdə bütün mallara biz yazılı şəkildə zəmanət veririk. Zəmanətlə gətirib çatdırılır və üstün cəhəti, yəni ən böyük üstünlüklərindən biri bu. İkinci üstün cəhəti biz bütün mallarımızın keyfiyyətinə zəmanət veririk. Qaranti verirsiniz, zəmanət verirsiniz. Çatdırılma pulsuzdur. Heç bir xərci, hansısa bir hissənin qiyməti nədirsə, həmin qiyməti, müştəriyə deyilən qiymətə gətirib yerində ödəməklə kuryerə ödənilir həmin məblə. Bu cür, yəni, ən böyük üstün cəhəti... Hal-hazırda internet dövründə yaşayırıq. Əlbəttə ki, internetdən alış-veriş həm sərfəli, həm də tez bir zamanda baş verir. Sualımızı istəyirəm, bir daha səsləndirim. Furqan Avtodan hədiyə qazanmaq istəyirsinizsə, Ulduz 803-ə zəng edərək. İndi səsləndirdiyim sualı cavablandırın. Avtomobil idarə edən zaman, avtomobil sağa və yaxud da sola dönərkən hansı təkəri fırlanmır? Ulduz 803-ə zəng edərək cavablandırın. İndi isə bir mahnı dinləyirik, sonra yenidə sizinləyik. Sensizlik, soyuq bir səssizlik Bürümüş dört yanımı, hüzünlərə ranımı Amma sevgilim, ümitsiz əngəllə Durmaz önündə, hər nə desələr Olmaz, olmaz Həsrətim ürəyimdə qalıb yaşamaq Gözüm ol, gülüşüyle dol, en tatlısı
olsun, hem de balım olur. Yeni sensizlik, soyuk bir sessizlik yürümüş dört yanımı, hüzünler arkanımı. Ama sevgiliye ümitsiz engeller durmaz önümde, her ne deseler. Olmaz, olmaz, hesretin yüreğimde kalıp yaşamam. Heç proqram üçün anons yazıram. Anonsa ehtiyac yoxdur. Mən deyim, dinləyicilərimiz eşitsin. Sizi görüm hər axşam 6-dan 8-ə qədər tıxacda qalıb bizi dinləyəsiniz. Sizi görüm kommunal borclarınızı ödəyə bilməyəndə bizə ödətdirəsiniz. Sizi görüm restorana, kinoya gedəndə bizim hesabımıza gedəsiniz. Sizi görüm. Dayan, qız, dayan. Firanın xoş qarğışına düşənlər həftənin 5 günü. Saat 18-20 aralığında görüşərik. Sponsorlar: Fortuna Endaşınmaz Əmlak və Hüquqi Xidmətlər Agentliyi, German Hospital, Allergov Spreyi, Investas. Kiməsə puluna görə hörmət etmə. Öz pulunu Xərcivarda qazan. Bugün Xərcivar proqramının qonağı Furqan Avto Onlayn mağazasının satış üzrə meneceri Anar Ağamalı və texniki məsələlər üzrə menecer Fərid Ağakişiyevdir. Mövzu: keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə əldə olunmasıdır. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Bəli, davam edirik. Bir daha təkrar edim. Bizim bugün qonağımız Furqan Avto Online mağazalar satış mağazasının satış meneceri Anar Ağamalı və texniki məsələlər üzrə meneceri Fərid Ağakişiyevdir. Bugün qonaqlarımız dinləyicilərə Furqan Avto'dan hədiyyə vermək istəyir, amma əlbəttə ki, hədiyyəni qazanmaq elə də asan deyil. Sualımız isə belə idi. Daha doğrusu hələ də davam edir. Düzgün cavab verən hələ də yoxdur. Avtomobil idarə edən zaman avtomobil sağa və ya sola dönərkən hansı təkəri fırlanmır? Sualın cavabını Uldu 8-103-ə zəng edən və cavablandıran ilk şəxs Furqan Avto'dan əyləc üzlüyü qazanacaq. Və onu qeyd edim ki, ICD.az saytına daxil olaraq avtomobiliniz üçün istədiyiniz ehtiyat hissəsini seçirsiniz və qapınıza qədər pulsuz olaraq sizə çatdırılır, eyni zamanda qaranti də verilir. Burada avtomobildən ən az anlayışı olan şəxs belə, sürücü belə öz maşını üçün lazım olan detalı, əyləc üzlüyü, əyləc diski və ya filtrləri seçə bilər. Sayt çox asandır, özüm də görmüşəm. Seçirsiniz hansısa bir detalı,
atırsınız səbətə, daha sonra sifariş ver bölməsinə daxil olursunuz. Orada əlaqə nömrəsi və ünvan qeyd olunur və çox tez bir zamanda Furqan Avtonun əməkdaşları sizinlə əlaqə saxlayır və əlbəttə ki, istədiyiniz ehtiyat hissələri tam olaraq ödənişsiz mənzilinizə çatdırılır. Üstünlük ondan ibarətdir ki, onlayn alış-veriş olduğuna görə siz mağazadan aldığınız qiymətdən qat-qat aşağı qiymətdə və əlbəttə ki, keyfiyyətli ehtiyat hissəsini və detalı qazanırsınız. Bir xəttə bir dinləyicimiz var. Alo. Alo. Bəli. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Seymurdur. Seymur bəy, buyurun. Sualınız var yoxsa suala cavabınız var? Qonaqlar, qonaqlara sualım var mənim. Buyurun, Seymur bəy. Əvvəla salam deyirəm qonaqlarımızı. Deməli, qış fəsli ilə əlaqədar olaraq mən maraqlanırdım ki, antifrizin tərkibinə su qatmaq məsləhətdir ya yox? Bir də qış fəslində dərəcəsi neçə olan termostat qoymaq məsləhətdir. Təşəkkür edirik sualınıza görə, Seymur bəy. Fərid bəy, siz cavablandıracaqsınız. Seymur, antifrizi xeyr, su qatmaq düzgün deyil. Tam antifrizdən istifadə edin, sınaqdan sadəcə olaraq demədirsə, hansı marka demədir. Belə normalda ehtiyac yoxdur. İkinci tərəfinə qaldıqda isə ikinci sual termostat. Termostat. Termostat deməli qış aylarında yaxşı olar ki, normalda 92 dərəcədən 92 dərəcəliklərdən istifadə edəsiniz. Çünki əsasən termostat 83 və 92 dərəcədə açanlar olur. Yuxarı temperaturda açan termostatdan istifadə edəsiniz daha məsləhətlidir. Təşəkkür edirik sualınıza görə, Seymur bəy. Siz də qonaqlarımıza sualınız varsa, Ulduz 8-103-ə zəng edərək suallarınızı verə bilərsiniz. Eyni zamanda hədiyəli sualımızı da cavablandıra bilərsiniz. Sualımız bir daha təkrar edirəm. Avtomobil idarə edən zaman avtomobil dönərkən hansı təkər dönmür? Ulduz 8-103-ə zəng edin və əlbəttə ki, düzgün cavab verən Furqan Avtodan əyləc üzvlüyü qazanacaq. Xərci var. Ağıllı insanların proqramı. İstəyirəm biraz əyləcilərdən danışaq, elə əyləcidən söz düşmüşkən, Anar bəy. Qış mövzümündə, qışda yəni əyləc sisteminə xüsusi nəzarət olmalıdır, bilirik. Bu baxımdan sürücülərə nə tövsiyə edərsiniz əyləc alarkən, əyləc seçərkən? Əyləc deməli, üzlüyü alarkən əsasən onun tərkibinə fikir vermək lazımdır. Çünki onun tərkibində əgər dəmir çox olduqda, yəni ucuz xam maldan istifadə etdikdə, o başlayır orada həm əyləc diskin yeməyə, həm də bizim o sürücülər arasında belə bir narazılıq həmişə yaranır ki, səs edir. Onun əsasən tərkibinə fikir vermək lazımdır. Yəni bu da ki, əsasən yəni aldıqda isə brend mal almaq lazımdır ki, yəni onun tərkibində dəmir az olsun, başqa xam mallardan istifadə olunsun. Və bu keyfiyyətli olduqda həm onun səs etmir, sonra onun əsasən bahalı olan səs əyləc diskin yemir və bir də ki, normal yeyilən əyləc üzlüyü olmalıdır. O da adətən arzda, yəni sürücüdən asılıdır, onun əyləc sisteminin istifadə etməsindən asılıdır ki, yəni şəhərsiz var və yaxud da trassa sürmək var. Yəni onun qar, yəni soyuq havalarda, yağışlı, qarlı havada yəni sürmək var maşını. Bəli, onların yəni istifadə qaydasına asılıdır ki, yəni onu nə vaxt bitir. Yəni ona adətən sürücülər sual verir ki, mən neçə ay sürə bilərəm bu? Əslində isə yəni o da bir şey yoxdur. Yəni çünki baxır o harda sürülür. Və sürücü adətən elə sürücülər başa əyləcdən çox az istifadə edir. Eləsi varsa çox istifadə edir. Yəni normalda belə 6, 8 ya 1 il müddətinə əyləc üzlükləri yeyilir və dəyişilməlidir. Sizdə hansı avtomobil markaları üçün əyləc üzlükləri var? Bizdə əsasən yəni dediyim kimi Koreya maşınları, Hyundai, Kia, Yapon maşınlarından isə Toyota, Nissan, Mitsubishi, Subaru, Mazda. Həm əyləc, həm də digər avtomobil ehtiyat hissələrini əldə edə bilərsiniz. Bunun üçün həm WhatsApp-la əlaqə saxlaya bilərsiniz, elə hal-hazırda Furqan Avto ilə. WhatsApp nömrələri 055-222-27-13. Üzr istəyirəm, 050. 050 və bu həm WhatsApp, həm də zəng üçün nömrədir, düzdür? 050-222-27-13. 055-250-14-34. Bu isə bizim vaksiyel nömrəmizdir. Zəng edərək istədiyiniz avtomobilin ehtiyat hissəsini sifariş edirsiniz və qapınıza tam olaraq ödənişsiz gəlir. Və xəttə bir dinləyicimiz var. Alo. Alo. Hər vaxtınız xeyir. Kimlə danışırıq? Tural bəy, zəhmət olmasa radion səsini alın və yaxud da söndürün, çünki bizim səsimiz bizə geri dönür. Təşəkkür edirəm. Buyurun, sağınızı. Qonaqlarımızı da salınlar, mənim canım. Çox sağ olun.
mən prosto sualla bağlı zapaska təkər döndüm. Aha, sualımızın cavabı, yəni avtomobil idarə edən zaman avtomobilin hansı təkəri dönmür? Ehtiyat təkəri dönmür. Təbrik edirik. Siz qalibsiniz və siz hansı avtomobil istifadə edirsiniz, üzr istəyirəm? Kiario. Kiario, aha, tam olaraq sizin avtomobiliniz üçündür. Siz furqan avto ehtiyat hissələrindən elə hal-hazırda istifadə etdiyiniz avtomobiliniz üçün əylə cüzdüyü qazandınız. Təbrik edirik, təşəkkür edirdiniz cavabınıza görə. Bəli. Tamamilə doğrudur. Avtomobil idarə edən zaman yalnız ehtiyat təkəri dönmür. Belə bir məzəli, maraqlı sual vermək istədi dinləyicimizə və ilk dinləyicimiz elə düzgün cavabı tapdı. Əyləcilərdən danışdıq. İndi istəyirəm, sizdə bu bildiyim qədərilə sizdə Furqan Avtoda tez-tez müştəriləriniz üçün müxtəlif kampaniyalar keçirdirsiniz. Onları sevindirirsiniz. Bu arada bugün Furqan Avto Xəzər FM dinləyiciləri üçün də xüsusi bir endirim kampaniyası başlayıb. Belə ki, zəng edirsiniz 050-222-27-13-ə və yaxud da ast.az saytına daxil olursunuz. İstədiyiniz ehtiyat hissəsini, istədiyiniz detalı seçirsiniz və sifariş edən zaman Xəzər FM və yaxud da xərci var deyərək siz 15% endirim əldə edəcəksiniz. Bəli. Neçə gün davam edəcək bu? Bugün? Sadəcə bugün. Olsun 3 gün. 3 gün, 3 gün ərzində istədiyiniz ehtiyat hissəsinizi və ehtiyacınız olan avtomobilin ehtiyat hissəsini alırsınız və 15% endirim qazanırsınız. Bu yalnız Xərcivarın xüsusi dinləyiciləri üçün. Bugün Xərcivar proqramının qonağı Furqan Avto Onlayn mağazasının satış üzrə meneceri Anar Axamalı və texniki məsələlər üzrə menecer Fərid Ağakişiyevdir. Mövzu, keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə əldə olunmasıdır. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Xərcivar, ağıllı insanların proqramı. Bəli, davam edirik. Hal-hazırda qonağımız Furqan Avto Onlayn mağazasının satış üzrə meneceri Anar Ağamalı və texniki məsələlər üzrə meneceri Fərid Ağakişiyevdir. Avtomobilinizlə bağlı, avto hissələrlə bağlı nə sualınız varsa elə indicə Uldu 800-cə zəng edərək qonaqlarımıza ünvanlaya bilərsiniz. Bütün suallarınızı cavablandıracaq. İstəyirəm sizin kampaniyalar haqqında danışaq. Müştərilərə hansı kampaniyaları sunursunuz? Onları sevindirirsiniz. Belə ki, xanım, demək 100 manatdan yuxarı alış-veriş edərlərsə, biz onlara, müştərilərə yağ filtri və hava filtri hədiyə edirik. 150 manatdan yuxarı olduqda isə yağ filtri, hava filtri və bir də salon filtri. 100 manatdan yuxarı alış-veriş edən hər kəsə? Hər kəsə, bəli, bizdən edərlərsə onun maşınına uyğun salon filtri, hava filtri və yağ filtri bizim şirkət tərəfindən hədiyə olunur. Əla, bu şanslar da var. Bu daimi kampaniyadır. Bu daimidir, hər zaman, yəni, davam edir. Amma bu günə və bundan sonra 2 günə, 3 günə özəl olaraq kampaniyada var ki, yalnız Xəzər FM dinləyicilərinə 15% endirim. Bunun üçün ast.az saytına daxil olursunuz. Çox rahat şəkildə hazırlanıb sayt. Yəni, burada avtomobildən ən az anlayışı olan şəxs belə öz maşınına uyğun detalı seçərək çox rahat şəkildə sifariş edə bilər. Buyurun, Fərdi bəy. Bir də bir şey qeyd edək. Deməli, bizim ast.az saytına daxil olarkən orada onlayn konsultasiya bölümü də var. Anında olaraq ora istədiyiniz sualı yazıb, anında olaraq orada onlayn konsultasiya bölümündə sizə cavab gələcək. Yəni, girmişsiniz sayta baxırsanızsa bir problem yaranıb, deyək ki, maşınızın hansısa bir hissəsini tapa bilmirsiniz və yaxud da nəticə çətinliyi yaradır sizə orada tapmaqda. Bizim mütəxəssislər anında onu cavablandıracaq. Sizdə sualınızı oraya yazan kimi tamam biz cavablandıracaq. Aha, eyni zamanda bir daha qeyd eləmək istəyirəm ki, həm Bakı, həm də Bakı ətrafı rayonlara, hətta Naxçıvana belə çatdırılma var, tam olaraq ödənişsiz. Bəli, bəli. Anar bəy, qış mövsümündə adətən alıcılar hansı avtomobil ehtiyat hissəsinə daha çox almağa üstünlük verir? Daha çox saytda nələr daha çox satılır? Demək, əsasən bu asqı sistemində, bu qış aylarında, yəni yağışlı havalar olduqda rezin məmulatlar biraz tez sıradan çıxır. Buna aid olur stabilizator linkləri, stabilizator rezinləri, yaxud da çaşqanın razval futulkaları, adətən daha çox bunlara müraciət olunur bizə, yəni test-test servis olunan bir detallardır.
Bir daha qeyd edeyim. Furqan Avto Online avtomobil ehtiyat hissələrinin onlayn mağazasıdır. AS.az-a daxil olaraq çox rahat və tez şəkildə istədiyiniz ehtiyat hissəni və detalı seçərək sifariş edə bilərsiniz. Əlaqə nömrələri isə 050-222-27-13 və 055-250-14-34. Amma məsləhət görərdim ki, saytda daxil olub özləri seçsinlər, çünki orada istədiyiniz hər bir şey var. Qiymətlər çox münasibdir, çünki mağazadan aldığınız zaman həmin qiymətdən, yəni bir az yox, bir az çox yuxarı, yəni qiyməti əldə etdiyiniz hansısa bir məhsulu detalı siz saytdan öz qiymətinə belə deyə alırsınız. Eyni zamanda pulsuz da çatdırılır. Buyurun Fərdi, bəs əlavəniz var? Orada həm də üstünü yoxdur ki, bizdə bütün malların yəni keyfiyyətinə biz zəmanət yazılı şəkildə belə yazılı. Bəzən biz müştərilərdən eşidirik ki, yəni onlarda problem olur indi malı alır. Çıxır, hansısa bir problemlər yaşayırlar. Biz onu yazılı şəkildə zəmanət veririk. Yəni o da belə deyək, bizim möhürümüzlə sürücüyə təqdim olunur. Əgər biz göstərilən müddətdə demək olar ki, elə bir problem olmur. Əgər olarsa, biz onu yəni qarşılamağı, yəni ya malı dəyişmək, ya pulu öz öhdənizə götürürsünüz. Əla. Bir dinləyicimiz var xəttə. Alo. Alo, salam. Salam, hər vaxtınız xeyir. Kimlə danışırıq? Cavid'dir danışaq, narahat edin. Buyurun Cavid Bey. Allah'ınızı da salamlayıram. Çok sağ olun. Bilmek istediğim bir mesele var hanım. Bilmek istediğim el pikap el 200'ü. Dostya Petrenik'in. Bizim bu həmkarlarımızla nisiyə verirler. Necə elde eləmək olar orada? Deməli, adı... Teşekkür. Cavid Bey oldu, düzdür. Teşekkür edirik Cavid Bey. Maşın neçəniz idi? 2008. Mitsubishi el 200. Bəli, bəli, Mitsubishi L200 2008. Demək, sizdə Stubica Patrenik deyil, o zubur Stubica şəklində satılır. Deməli, bizdən onu əldə eləyə bilərsiniz. 95 manata pulsuz çatdırılma, yəni Bakı daxilində və yaxud da rayonlara hara istəsəz, yəni çatdıra bilərik 95 manata. Sadəcə olaraq sizdə Stubica Patrenik deyil. Normalda belə Stubica Patrenik ucuz olur. Sizdə belə tam şəkildə... Mən istəyirəm. Bəli. 35 manatı, yoxsa mənə 95 manata 95 manat. Bəli, 95 manata. 95 manat stupsiya dəsti gedir. Orada dəsti. Patrenik deyil, yəni stupsiya. Yəni dəstin üstündə həm də patrenik var. Onlarda yəni dəst dəyişilir. Aydındır. Sizin nömrənizi cəld eləyə bilərəm. Aha, təşəkkür edir sizə görə. Mən nömrəni bir daha səsləndirmək istəyirəm. 050-222-27-13 055-250-14-34 Hər iki nömrəli əlaqə saxlayın. Elə Cavid bəy, siz də istədiyiniz detalları sifariş edə bilərsiniz. Hal-hazırda indicə və əlbəttə qapınıza çox tez bir zamanda gələcək. Bakıdan kənar rayonlardan əgər bizi dinləyirsinizsə, siz də yəni evinizdə otura-otura istədiyiniz avtomobil ehtiyat hissəsini və yaxud da detalı sifariş edin. Furqan Avto sizə çatdıracaq. Qeyd edim ki, Furqan Avto onlayn mağazası 2010-cu ildən yaradılıb və burada müxtəlif avto ehtiyat hissələri dünyanın ölkələrindən Azərbaycana gətirilərək topdan və eyni zamanda pərakəndə satış həyata keçirir. Və bir də onu qeyd eləmək istəyirəm ki, onlayn alış-verişin üstünlükləri çoxdur. Yəni siz burada çox ucuz, digərlərindən daha ucuz, keyfiyyətli məhsullar əldə edə bilirsiniz. İndi isə qısa bir ara var, daha sonra yenidən sizinləyik və bir daha qeyd edelim. Verişimizin bitməsinə hələ 15 dəqiqə var. Uldu 8-103-ə zəng edərək suallarınızı qonaqlarımıza ünvanlandıra bilərsiniz. Hazırlaşırdım sənə deyim
yazdıram şişələrə. Başqası sevgidən danışır sənə. Bilmirəm hara gəlib çıxdım indi. Arzular yenə məndən uzaqlarda, uzaqda. Biznesin elden gitmesin. Biznesini Xərcivarda tanıt. Bugün Xərcivar proqramının qonağı Furqan Avto Online mağazasının satış üzrə meneceri Anar Ağamalı və texniki məsələlər üzrə menecer Fərid Ağakişiyevdir. Mövzu keyfiyyətli və orijinal avto hissələrin rahat şəkildə əldə olunmasıdır. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Sual olan dinləyicimiz var. Alo. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir xanım. Kimlə danışırıq? Şirvan şəhərindən Fuad müəllimlə danışırsınız siz. Buyurun Fuad bəy. Mən Fərid müəllimlə Anar müəllimə salamlayıram. Çox sağ olun. Sağ olun. Aleyküm salam. Mən Fərid müəllimə sual vermək istəyirəm. Buyurun. Infiniti markalı avtomobilin qabaq kaskasının qiyməti mənə var. Infiniti. Olar, mən cavab verim. Bəli, buyurun. Infiniti nədir? FX35? Bəli, bəli. FX35. Demək, qabaq əylə cüzlüyü olarsın, olacaq İtaliya istehsalı Japan Parts firması ilə 55 manata. Var bir də Koreya istehsalı CTR firması ilə olacaq 45 manata. Bunlar zəmanətli mallar, deməli? Bəli, hər bir mala, deməli, verdiyimiz o əylə cüzünü 6 ay zəmanət veririk. Yəni, zəmanətə nə daxildir? Yəni, səs etməsi və yaxud o əylə diskin yeməsi. Yəni, onlar daxildir. Yəni, 6 ay müddətində hər hansı bir şey baş verəsə, yəni, onun pulu geri qaytarılır 100% və yaxud da yenisinin əvəz olunur. Oldu mənə, çox sağ olun. Təşəkkür edirik sualınıza görə. Əgər sifariş etmək istəyirsiniz də, elə indicə 050-222-27-13 nömrəsi ilə əlaqə saxlayın və ya AST.az saytına daxil olun. İstədiyiniz avtomobilin ehtiyat hissəsini detallı seçin və qapınıza gəlsin ödəniş tam olaraq xərcsiz, ödənişsiz olaraq. Sadəcə detalın və məhsulun pulunu ödəyirsiniz, çatdırılma isə tam olaraq ödənişsizdir. Furqan Avto Online mağazalar avtomobil ehtiyat hissəsinin onlayn mağazalar şəbəkəsidir. Burada siz istədiyiniz avtomobil ehtiyat hissəsini çox münasib qiymətə əldə edə bilərsiniz. Hal-hazırda qonaqlarımıza sualınız varsa, Ulduz 8-103 telefon xəttinə zəng edə bilərsiniz və bir dinləyicimiz ala xəttə. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız sizin də xeyir olsun. Xanım. Kimlə danışırıq? Özür istəyirəm. Adım Cəlaldır, sizi Cəlal Şirvandan başlayıram. Buyurun Cəlal bəy. Bütün Şirvan deyəsəm bizi dinləyir bugün. Bugünkü qonaqlara sualım belədir. Kalinval'ın Panoram Mercedes 2005-ci ilin Kalinval'ın datçikin neçə olur? 40 manata. 40 manata. Bəli. Bir də komplekt həmin Mercedesə komplekt kalotkaların qiymətini bilmək istəyər. Ön nakladka iki variantda olur. Bir variantda demək 70 manatdır, bir variantda 55 manatdır. Hər iki variantda ön nakladkaların qiymətidir. Arxa nakladkalar demək bir variantda 45 manat, bir variantda 35 manat. Hər iki variantlara da zəmanətlə veririk. Keyfiyyətə zəmanət də verilir. 6 ay zəmanəti var və bu arada Xəzər radiosundan gələn müştərilərə 3 gün ərzində 15% endirim olunacaq. Bəli. Yəni, qeyd olunan qiymətləri bir 15% endirimdən hesablayın, məncə çox münasibdir. Elə indicə
ahd.a saytına daxil olun, onlayn istədiyiniz məhsulu atın səbətə, nömrənizi qeyd edin, çox tez zamanda Furqan Avtonun əməkdaşları sizə geri dönəcək. Elə avtomobillərdən söz düşmüşkən, bizim bir dəyərli dostumuz da var, Ulduz 5515 taksi xidmətidir. Onların da avtomobili çox belə deyək, operativ çalışırlar. Sürücü qeydiyyatı tam pulsuzdur. Əgər siz sürücü vakansiyası üzrə iş axtarırsınızsa, bu şansı Ulduz 5515-də dəyərləndirin. Çünki bir çox şirkətlər 25-30 AZN sizdən alaraq sizə belə deyək, qeydiyyatı alırsa, Ulduz 5515 taksi xidməti tam ödənişsiz sizi qeydiyyatı alır. Proqram təminatı və sistemə qoşulmaq da tamamilə ödənişsizdir və hər sifarişdən cəmi 8% şirkət ödənilir. Yəni qalan məbləğ sürücünündür. Sərnişinlər üçün isə minimal gediş haqqı 2 manat 50 qəpikdir. Avtomobillər yalnız biznes klas avtomobillərdir. Sürücülər və operatorlar tam olaraq peşəkar və operativdir. Eyni zamanda App Store və Play Market-dən Ulduz 5515 application-ı yükləyərək internet vasitəsilə çox operativ şəkildə taksi sifariş edə bilərsiniz. Pulsuz zəng, pulsuz gözləmə, bunlar hamısı harda? Əlbəttə ki, Ulduz 5515 taksi xidməti və bizim seçimimiz Ulduz 5515 taksi xidmətidir. Həmid, bura haradır? Hara gətirmisən bizi? Səhv gəlmişik. Ayda, benzinim də qutardı. Tez ol, taksi çağır bura. Özümü qorxu filmində hiss edirəm. Necə çağırım, Balansım yoxdur axı. Of, Həmid, of! Anam elə düz demişdi ki, bu oğlandan sənə xeyir gəlməz. Neynədim, yenə mən? Ulduz 5515 taksi xidmətinə zəng vur. Balansından bir qəpik də getməyəcək. Özləri sənə zəng vuracaqlar. Bu qorxulu, təhlükəli yerdən təhlükəsiz, konfortlu Ulduz 5515 taksi xidməti ilə gedək. İndirimli tarifləri də var. Xəssis. Qorxma, gediş haqqını da mən verəcəm. Anam elə sənin haqqında nə deyibsə düz deyib. Bəli, davam edirik. Bizim digər dostumuz Ace Perfume-dur. Yeni kəşf etdiyimiz parfüm onlayn satış butikidir. Burada siz istədiyiniz parfümü çox münasib qiymətə əldə edə bilərsiniz və qeyd edim ki, ətirlər Fransa və Dubai istehsalıdır. 5 gün müddətində ətirin qoxusu üzərinizdən getməyəcək və ən son trenddə olan parfümləri yalnız Ace Perfume-dən əldə edə bilərsiniz. Instagram səhifəsi ace.perfume, əlaqə nömrəsi isə 055 390 86 26. Və bir daha qeyd edim ki, bizim bu gün qonaq Qonaqlarımız Furqan Avto, avtomobillərin onlayn satış mağazasının menedjeri Anar Ağamalı və texniki məsələlər üzrə menedjer Fərid Ağakişiyevdir. Sualınız varsa, hal-hazırda oldu 800-cə zəng edərək ünvanlaya bilərsiniz qonaqlarımıza. Bir dinləyicini istəyirəm alım. Alo. Alo, hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Buyurun. Mənim ki, dənə sualımız qonaqlarınıza. Aha. Biz 2006-cı il Toyota Land Cruiser-dir. Arxa kardan lazımdır, balaca kardan, heç olur. Siz zəhmət olmasa bizim nömrəni götürün, ora Texpasportun BAM nömrəni WhatsApp vasitəsilə göndərərsiniz biz. Aha, cavablandıracaqlar. Nömrəni bir daha qeyd edeyim. 050-222-2713 və 055-250-1434. Anar bəy, ünvan haradadır bəs? Yaxınlaşmaq istəyənlər hara yaxınlaşa bilərlər? Demək, Günay xan, bizim yeni ünvanımız Nərimanov rayonu Əliyər Əliyev küçəsi 45 ünvanına yerləşir. Və biz burada belə bir, yəni yeni açılıb ora, yəni ilk açıldığımıza görə, bizdən mühərrik yağları alana yağ filtri hədiyə olaraq veriləcək. Amma yalnız bu, yəni gəlib müştəri özü gəlib aldıqda. Müştəri, yəni biz çatdırılmayla yox. Çatdırılmada, bizdə onlayn çatdırılmada yox. Yalnız mağazana alış-veriş etdiyiniz zaman mühərrik yağı alanda onun həmən müştərinin maşına uyğun yağ filtri hədiyə olaraq verilir. Deməli, digər kampaniyanız odur ki, 100 manatdan yuxarı olduqda yağ filtri, hava filtri, 150 manatdan yuxarı olduqda isə salon filtri, hava filtri və yağ filtri onlar hədiyə olunur. Bunlar isə onlayn satışdır. Eyni zamanda Xəzər FM dinləyiciləri üçün də xüsusi bir hədiyə kampaniyası var. 3 gün ərzində istədiyiniz avtomobilin ehtiyat hissəsini detallı aldığınız zaman 15% endirim olunacaq. Harada
Qazdan, Furqan Avtodan. Və bir daha gedirim, asiyada.az saytı çox sayda hazırlanıb. Burada avtomobildən ən az anlayışı olan şəxs belə öz avtomobilinə uyğun detalı seçərək səbətə atır, orada qeyd olunub səbət bölməsi. Daha sonra sifariş ver bölməsinə daxil olursunuz, əlaqə nömrənizi və ünvanı qeyd edirsiniz və çox tez bir zamanda Furqan Avtonun əməkdaşları sizə geri dönür və istədiyiniz məhsul tez bir zamanda evinizə, qapınıza qədər ödənişsiz olaraq sizə gəlir. Qiymətlər isə mağaza qiymətlərinə nisbətən çox sərfəli və münasibdir. Biz tövsiyə edirik ki, avtomobilinizin hansısa bir ehtiyat hissəsinə ehtiyacı varsa Furqan Avtodan əldə edin. Sonda isə qonaqlarıma vermək istəyirəm sözü. Sizi yenidən burada gözləyirik, çünki zənglərimiz çoxdur. Sürücülərimiz hal-hazırda. Hətta çox təəssüf ki, bizə ayrılan saatin sonuna gəlirik. Sualların hamısını ala bilmədik, ancaq bir dinləyicimizə hədiyyə verdik. Bəli, əlaqə nömrəsini verir. Bəli, təşəkkür edirik sizə gəldiyinizə görə, suallarımızı cavablandırdığınıza görə. Uğurlar arzu edirik yeni mağazanızda. Həqiqətən də hal-hazırda internet dövrüdür. Hər kəs istədiyi bir şeyi çox rahat, operativ şəkildə əldə etmək istəyir. Furqan Avtoda sizin üçün bu şansı sunur. Asiyada.az saytdan daxil olaraq avtomobiliniz üçün istədiyiniz ehtiyat hissəni çox rahatlıqla əldə edə bilərsiniz. Və sonda olaraq nömrəni bir daha qeyd edeyim. 052-222-27-13 və 055-250-14-34. Biz səsinlə sağollaşırıq. Sağ olun. Sabah yenidən saat 1-2 arası Xərci var burada olacaq. Təşəkkür edirik. Sponsor Unduz 55-15 taksi xidməti Xərci var proqramını təqdim etdi.